Amma nətər istifadə olunsun. Gəldilər, basdılar, batırdılar, kanalizasiyada oldu. Nə oranı birləşdirməyiblər, buranı da dağıtdılar. Biz təzdən gətirək 3 metrə quyumu qazaqdılar. Kanalizasiyamı düzəldək təzdən mən. Bir gəlsinlər, fikir bildirsinlər, biz də bilək nə arayış, işimizi bilək. ...70 ildir Buxədə yaşayıram. İndi kanalizasiya yox idi xətti. Sevindik ki, küçəmizə kanalizasiya çəkirlər, hamımız sevindik. İndi bir ilə yaxındır işləyiblər. Kanalizasiya xətti hazırdır, qoşulmağa icazə vermirlər. Nə vaxtandır çəkiblər, belə dağınıq su maşın gəldi, düz düşdü içinə. Qapılar elə bir maşın daş döytmüşəm, deyir dolu yağacaq, sel düşəcək, məhliyə düşməsin. Əmələ gələsi, gəldilər arx düzəltməyə, arxı da yarımçı qoydular, getdilər. Belə iş olar, da ondansa düzəltməyidilər də. Gəldilər küçəni bütün zay elədilər. Burada kanalizasiya yox idi, kanalizasiya çəkirdilər. Gəldilər quyuları da bastırdılar, traktorlar üstündən bastı kanalizasiya quyusunu. Onu da açmayıblar, vermirlər istifadəyə, cəmat qalıb belə zuluma, yağış yağında uşaq məktəbə gedə bilmir, batırlar patlağa, özümüz gənə elə toz göyə qalxır, yollar yaman gündədir. Bir ölçü götürürsün də, belə olmaz axı, şəhərin sentridir güya ki. Bura heç şəhər oxşamır. Kənd yeri də belə deyil. Küçədə 2 ilə yaxındır kanalizasiya çəkiblər, amma onu bərpa eləmiriblər. Biz yəni onu ayağını bağlaya bilmirik. Evlərə verir, daşır yeri gələndə, əziyyət çəkirik. Bunu əgər çəkiblərsə də niyə ayağını açmırlar biz hamısını birləşdirək, kanalizasiyanın ayağı axsın, gitsin. Bundan şirkətlə bağlı bunu ölçü götürülsün. Arxımızın qabağını gəldi, traktor bağladı. Suyun hamısı mənim badvalıma evə dolur. Kanalizasiyanı qazdılar, düzəldəcək, düzəltmədilər. Xahiş edirəm, parkda ölçü götürsünlər. Belə olmaz. Küçəyə çıxılası deyil. Çox bərbat vəziyyətdir. Yağış yağanda vəbşi biz nə işə gedə bilirik, nə körpələrimiz çıxa bilir, məktəbə gedəcək bugün sabah. Xahiş edirəm, ölçü götürsünlər. Arxın qabağını o deyib, bax, kəsib bağlayıblar, su getmir. Hamısı axıb tökül, qabaqda dayanıb, hamısı padvallarımıza verir. Kanalizasiya işləməyəcəksə, niyə gəlib qazıb bizim küçəni bu vəziyyətə qoyurdular? Heç olmasa çəkiblər, icazə versinlər, işlədək, asfalt dasınlar, belə zülüm olmaz. Biz şəhərin mərkəzində yaşayırıq, amma elə bil kəndin ucqarındayıq. Getdi, ərizə də yazdı, elədi, heç kim gəlib baxmır ora. Su idarəsinin rəhbərinin yanında oldum. Ayın 5 üçün demişdi, icazə veriləcək. Bugün də bir xəbər yoxdur. Camat hamısı əziyyət çəkir. Buna ölçü götürən yoxdur. Qohumlar yığılır, gedir icra hakimiyyətinə. İcra hakimiyyətində baxan yoxdur, qəbul eləyən yoxdur. Hamı bir-birinin üstünə atır. Toz torpaq ağzımıza dolur yeri gələndə, qava qışa gedir, palçıq bataşıq, palçığa batıb çıxaşıyıq, uşaqlarımız onun kimi, maşın onun kimi. Çınarlar tökülür, budaqlar, ağaçlar, onunla da məşğul olsunlar. Bu küçə ilə məşğul olmaq lazımdır. Işığı, qaranlıqda ışığı yox, asfaltı yox. Elə böyük küçə dölü. Başda bununla nə qədər olar? 500 metrə olar olmaz bu küçənin uzunluğu. Nədir bu küçənin ölçüsünü götürmək olmaz ki? İcra hara baxır icra? Tələb edirik ondan biz. Artıq dərcən xaric edir, bu işə baxılsın.